Değerli izleyiciler, bugünkü söhbətimiz heyvanlar aləmiyle bizim münasibetlerimizden olacak ve bugün sizle müzakirələri mən Anis Press TV'nin əməkdaşçım Rüstəmov aparacağım. Qonağımız isə Alyans Canlı Aləmi Mühafizə İctimai Birliyinin sədri Mənsurə xanım Rəsizadədir. Mənsurə xanım, hoş gəlmişsiniz. Hoş gördük. Mənsurə xanım, bugün bilirsiniz ki, Azərbaycan İctimai Fikrini bir video çekilmiş, əvəzgərlər tərəfindən çekilmiş bir video klip çok narahat elədi ve bütün ictimaiyyat ayağa qalxaraq heyvanlar aləminə karşı belə zorakılıq edilməsinə karşı çıxdı ve bilirsiniz hansı klipdən getdiyini bilirsiniz, yəni ki bir gənc Azərbaycan vətəndaşı bir yiyəsiz itdi, döyərək öldürür ve bunu da videoya çəkərək sosial şəbəkəyə yerləşdiriblər. Bax, bu sizcə bu nədən belə qaynaqlanır bizim gənclərin bu qədər heyvan aləminə qarşı vəhşiliyi və bunun səbəbi nədir, nə ilə bağlıdır? Demək, söhbət ondan gedir ki, bu hadisələr sadəcə hər gün baş verirdi. Təsadüf nəticəsində qəddar bir şəxs özü-özünü ifşa etdi. Öz dost tanışı ilə müştərək olaraq bu qəddarlığı həyata keçirdiyi dostları ilə bir yerdə etdiyi qəddarlıqdan fəxr edərək onu filmə çəkməyə qərar verdi və bununla da biz cəmiyyətə həqiqətdə heyvanların kimdən qorumaq istədiyimizi görüntülü olaraq çatdıra bildik. Yəni bu bir fakt olaraq əlimizdə bir dəlil sübut idi. Eyni zamanda da qəddarlığın hansı dərəcədə baş verdiyini və hansı dövlət tərəfindən hansı tədbirlərə görülməsinə müraciət etdiyimizi biz artıq əsaslı olaraq göstərə bildik. Bu nəyə görə baş verir? Bunun baş vermə səbəbləri təbii ki, cəmiyyətin bu sahədə olan boşluqlarıdır. Təbii ki, burada bir çox amillər var ki, ailə burada rol oynayır, ailədə olan bu sahəyə düzgün olmayan münasibət, cəmiyyətdə ümumiyyətlə bu sahəyə toxunulmamaq, yəni bu sahəni tamam unutma, unutqanlıq, qanunlarımızda boşluq, yəni inanımımız İslamın dilindən bizim ilahiyyatçılarımızın cəmiyyətə interpretasiya verməməsi, təhsil sistemində ümumiyyətlə bu söhbətlərin uşaqlarla aparılmaması və s. Eyni zamanda da infrastruktur şəklində bu heyvanların mühafizəsi ilə məşğul olan qurumun olmamasıdır. Bu yenə də öz mənbəyini ondan alır ki, qanunlarımız yoxdur və bu qanunun implementləşdiriləcəyi bir infrastruktur yoxdur. Qanun olarsa, o artıq yol açır həm nəzarət sisteminə, həm də onu düzgün həyata keçirən bir qurumun yaradılmasına. Məsələn, mən məsələn araşdırmışam özümdə, qanun boşluğu barədə deyirsiniz, amma mən gördüm ki, bizim 1999-cu ildə heyvanlar aləmi haqqında qanun var, qəbul olunub. Və bu qanunda müəyyən nöqtələr də var ki, məsələn, heyvanlar aləmini mühafizə eləmək lazımdır. Bəli. Amma buna baxmayaraq, əgər ev heyvanlarına, xüsusilə məsələn yiyəsiz itlərə, pişiklərə qarşı konkret heç bir sənəd yoxdur. Da. Ona görə də biz görürük ki, mən hətta dövlət qurumlarının işçiləri küçələrdə itləri vururlar. Və mən bu gecədə vətəndaşlar şahid oldum ki. Görürsünüz ki, bizim bu qədər, ictimaiyyətin bu qədər reaksiyasına baxmayaraq, hələ bu günləri də, bu gecədə bu hadisəni baş verdi. Özünüz də mənimlə razılaşarsınız ki, etiraf edək ki, bu cəmiyyətin, bu gənclərin bu əmələ əl atması, sərbəst olaraq əl atması və bundan heç bir utancaqlıq, heç bir məsuliyyət hiss etməməsi elə özü birbaşa adı çəkilən icra hakimiyyətinin kommunal təsərrüfat departamentinin tərəfindən nümunə olaraq cəmiyyətə göstərilir. Yəni icra hakimiyyətinin özü tərəfindən bu insanlara bir çıxış yolu kimi göstərilir. Cəmiyyətdə yəni hansısa bir problemi həll eləmək üçün qısa yol öldürülməyə. Mən sadəcə yuxudan ayıldım. Yox, heç bir yaxşı iş deyil. Gecə olur, istəyir gündüz olur, istəyir gizlin olur, istəyir aşkar olur. Fərqi yoxdur. Qəddarlıq olur cəmiyyətimizə. Nə yaxşı ki biz bunu görüntülü olaraq gördük və hansısa bir növbəti heyvanların bəlkə qorumağa
bir cəmiyyət kütləsi yarandı. Mesela 8 kilometr kəsəbəsində mən işitmişim, günü-gün orta çağa girirlərmiş, 1-2 il bundan qabaqda. Həyətə girilmiş, həyət uşaqlarının gözünün qabağında itlər vururlarmış. 1-2 il niyə? 1-2 il deyil. Elə gecə gəlməklərinin səbəbi odur ki, artıq cəmiyyət, ictimaiyyət buna reaksiya verir və onu mümkün qədər gizli şəraitdə etmək istəyirlər. Amma onlar bilmirlər ki, qanunun pozulması gizli şəraitdə də cinayətdir, açıq şəraitdə də cinayətdir. Yəni, onlar oğru kimi artıq işlərini görürlər. Bax, Mənsurə xanım, qərbdə belə də sahibsiz itləri vurmurlar. Amma orada sahibsiz it də yoxdur. Orada xüsus sığınacaqlara yerləşdirirlər. Həm də ki, ev heyvanlarını sterilizasiya edirlər ki, məsələn, arzu olunmaz doğuşlar ki, həyatə keçməsin. Amma bizdə bunu necə tənzimləmək olar? Bilirsiniz, ilk öncə biz bunu ictimaiyyətin maarifləndirilməsi ilə başlamalıyıq və paralel olaraq təbii ki, ilk öncə deyərkən mən demək istəyirəm, ən əsas siyahıda duran, bu həlli yolunda ən əsas siyahıda duran maarifləndirmə prosesləri işləridir və paralel olaraq baytarlığımızın içində xidmətini gücləndirməliyik. İcra hakimiyyəti hara, heyvanların kontrolu nizamı haradır. Özellikle ki, bu sivil cəmiyyətdə. Vaxtı ki, mən bildiyimə görə icra hakimiyyətinin nəzdində baytarlıq xidməti var idi və bunu baytarlıq xidməti yəni çək-çevir eləyirdi. Bilmirəm nə dərəcədə o vaxt eləyirdi, mənim işitdiyimə görə baytarlıq idi. İndi icra hakimiyyətinin nəzdində və ya sərbəst olaraq kənd təsərrüfatının nazirliyinin nəzdində fərqi yoxdur. Heyvanlar şöbəsi baytarlığa aiddir. Əgər baytarlıq da ona layiq etdirsə, yəni ona hazır deyilsə, yeni bir qurumun infrastrukturun yaradılması çox vacibdir, zəruridir. Və mən yenə də dönüm o növbət, öncə sözü gedən klipə, filmə ki, orada siz dedi, sahibsiz heyvanı nə hala qoyur? Onun sahibi ümumiyyətlə var. Onun sahibi bizim respublikamızdır. Onun sahibi yaradan Allahdır. İkinci də ki, orada heyvana fikir verdim mən. Gözümdən su da axsa, ürəyimin yaşı gözümdən axırdı. Yəni, mən özümü məcbur edərək baxmaq istəyirdim reallığın gözünün içində. Mən orada bir çox şeyləri gördüm. Bu böyüməkdə olan, gələcəyi həll eləyən vətəndaş bizim cəmiyyətimizdə real bir potensial, real bir təhlükə daşıyan maniaqdır. Psixoloji artıq o cəmiyyətə xeyir verməyən, ziyan verən bir insan kimi böyüməkdədir. Yəni, insan dırnaq işarəsi arasında deyirəm. İkincisi, o heyvanın qulaqları artıq kəsilmişdi. O deməkdir ki, o sahibsiz deyil. Onu artıq götürüblər, qulağını kəsiblər və ya öz itləridir, sadəcə aç saxlayırlar, susuz saxlayırlar və o özü dediyi kimi toyuğumu yedi, aç heyvan yiyə bilər. Yəni, o artıq iki əməlinin artıq yəni, qanunu pozduğunu, konvensiyanın qanunu tələbini pozduğunu dedi. Yəni, heyvanın qulağı kəsilməməlidir, heyvan aç, sus saxlanılmamalıdır. Və üçüncü tərəfdən də heyvanın əl ayağı da bağlıydı. Yəni, heyvan özü qorxurdu, heyvan çox qeyri-agresivdir, heyvan çox məsum bir heyvan idi. Yəni, istəyirdi ki, onu bıraxsın, istəyirdi vurmasın. Yəni, heyvan ona cəhd eləmirdi ki, lap əli də bağlı olsa özünü müdafiə edəsin. Yəni, bu insanda nə qədər insanlıq ölmüşdür. Və əmin o, mən reportajda bircə dəfə reportaj gördüm. Bu qədər şikayətlərdən sonra ictimaiyyətə cəmi bircə dəfə qısa bir reportaj verildi. O da əslində ictimaiyyətə çox böyük narazılığa səbəb oldu. Şəxsən mənim özümdə hədsiz narazılığa səbəb oldu. Birincisi, orada olan digər gənclərin adı halanmadı, açıqlanmadı. Onlar kimdir, hansı ailədən çıxıb. Onların orada dedilər ki, yalnız onlardan biri 500 manat cərimə olub. O da hələ fakt kimi göstərilmədi. O da artıq ictimaiyyətə belə ötəri. İkincisi, təhsil sisteminin orada rəyi, ekspertlərin rəyi, psixoloqun rəyi olmadı. Və ən sonuncusu, onlara yetkin olmayan insan kimi qələmə verdilər. Halbuki orada yetkin bir insan onun valideyni dedi ki, mən oğluma öyrətmişəm ki, get onu öldür. O ki, yetkindir. Yəni, bu özü artıq öz məsuliyyət, öz cinayətini boynuna almaqdır. Və o artıq uşağa, evlada düzgün tərbiyə verməməyin valideyndən gəldiyini, ailədən gəldiyini göstərir. Sahibsizlərinin cəmiyyətə böyük təhlükə var. Mən özüm məsələn, bilirəm ki, həmən elə sözü gedən badamlar qəsəbəsində bir mayoru sahibsizlər səhər-səhər qaçdığı yerdə parçaladılar. Bir neçə il bundan, bir 10-15 ilin söhbətidir. Yəni ki, bu itlərin çox olması, mənim cəmiyyət buna... Biz gecikirik sadəcə. Biz bilirsiniz, biz problemi böyüdürük, problemi böyüdürük və problemdən çoxlu sayılı problemlərin yaradılması şərait yaranırıq. Yəni, o heyvanlar artıq çoxdan onları törədən heyvan əsas
çoxdan neçə illər artıq 2007-dən siz hesablayaq da 6 il keçir. Amma konvensiyanın tələblərini nəzərə alan, onu həyata keçirdən icra strukturu, yəni müəyyən olmuşdu o vaxtları Kənd Təsərrüfatı Nazirliyində nəzdində baytarlıq xidməti nə həvalə olunmuşdu. Sterilizasiya eləməli idi də. Ümumiyyətlə baytarlıq xidməti tam olaraq onlara göstərilməli idi və qəddarlığa sərf olunan maliyyə tamamilə dayandırılmalı, yönəldilməli idi konvensiyanın tələblərinə görə. Və konvensiyadan sonra təbii ki, qanunu daxili qanunlarımız uzlaşdırılmalıdır. O da qanunumuz da hazırlandı bizim tərəfimizdən və Kənd Təsərrüfatı Nazirliyinin siyasət şöbəsinin işçisi Rami Sultanovla və Kənd Təsərrüfatı Nazirliyinin özünün də siyasi şöbəsinin əməkdaşları Rüfət ilə biz bu qanunu bir neçə dəfə işlədik, Milli Məclisə təklif etdik, irad aldıq, geri götürdük, təkrar işlədik və ona lobbiçilik edən ölkələr də artıq bu qanunun mükəmməlliyini yəni təsdiqlədilər və dövlətimizə dövlət rəhbərliyinə Milli Məclisin rəhbərliyinə və müraciət olundu ki, biz qanunu dəstəkləyirik və onun həyata keçirilməsi üçün öz tərəfimizdən lazımi köməyi təklif edirik. Və burada bu qanun çox mükəmməl hazırlanmış nəyə görə? Eyni zamanda bu qanun Amerikanın Birləşmiş Ştatlarının 40 ştatlarında tətbiq edilən, bütün ştatlarda tətbiq edilən qanundur. Avropada da, eyni zamanda da bütün Avropa ölkəsi bu qanunu konvensiyadan qəbul etmiş və o konvensiyanın tələblərinə uyğun olaraq öz daxili qanunlarını işləyib, hazırlayıb və ona uyğun da infrastruktur halında bu işlərin üzərində çalışırlar. Biz əgər o vaxtdan bu işi görmüş olsaydıq, indi küçələrimizdə heç bir sahibsiz heyvan gəzməzdi. İnsanlarda da heyvanlar görərkən fobiya, ikrah hissi yaranmazdı. Heyvanlara düşmən kimi baxılmazdı yəni. Bir də ki, yəni yeni infrastrukturun yaradılmasına mani törədən adı çəkilən icra hakimiyyətinin o nəzdində fəaliyyət göstərən, qanunsuz fəaliyyət göstərən departamentdir ki, biz onlarla illər boyu yəni, yazılı şəkildə... Bakı şəhər departamentidir. Bəli, Bakı şəhərinin birbaşa səlahiyyəti altında işləyir və onlara müraciət etmişik və könüllü olaraq, volontör kimi, könüllü olaraq yəni, biz onlarla işləmək istədiyimiz demişik, onların iş profillərini, istiqamətlərini konvensiyaya uyğun olaraq dünya təcrübəsində edilən bütün tədbirlərə uyğun olaraq o şəkildə də həyata keçirilməsi üçün biz öz tərəfimizdən lazımi köməyə göstərməyə, texniki bazamız güclü olduğu üçün, bizim tərəfdaşlarımız digər beynəlxalq ölkələrdən olduğu üçün təklif etmişdi. O vaxtları bizə rədd etdilər. Dedilər ki, siz istəyirsiniz biz indi itlərə baxaq, qulluq eləyək, 40 il, 30 ildə öldürürük. Və mən deyəndə ki, siz artıq halal yolla zəhmət haqqınızı qazanacaqsınız, inkişaf edəcəksiniz strukturda və savab işlərə əl atacaqsınız. Hə, yəni çörəyiniz azalmayacaq, bəlkə də çoxalacaq, biz sizə dəstək olacaq və ictimaiyyəti də bura yönəldəcək. Siz heyvanlara baxmalı deyilsiniz. Siz sadəcə imtina eləyin öldürməkdən. Bizə o lazımdır sadəcə. Amma qalan şeylərdə biz sizə kömək edirik. Bu insanların digər yəni biznesləri var. Mən istəyirəm bunu bir daha ictimaiyyətin rəyinə çatdırım ki. Bu heyvanların sonrakı halı barədə heç bir açıq yəni hesabat verilmir. Yəni kısaca hesabat verir ki, məhv edildi, yandırıldı. Amma bu belə deyil. Bu 100% belə deyil. Və ya deyirlər ki, bəli, mən bildiyim çox faktlar var və bu faktlara uyğun da məndə sənədlər vardı. Bu heyvanlar bəzi halda diri halda götürülür. Koreya mənşəli bizdə qonaqlar var idi. O ölkəmizdə, yəni beynəlxalq, beynəlmiyyətli ölkədir. Çünki bir çox insanların biznesi üçün bura səfər gəlir və o insanlar öz ölkələrində bu qidadan istifadə edirlər deyə. Bizdə isə bu qidanın yolda gördüyünü görür və ucuz qiymətə ələ gəldiyi üçün çox həvəslə də Səmən zavodda bu yəni əcnəbilərə heyvanların verildiyi bizim vətəndaşlar tərəfindən satıldığı və ya onlar diri halda bu heyvanı ayağından asıb və dərisini soyurlar. Yəni çox qəddarlıq hədsiz, yəni yol açan yəni bizim öz bəli. Yəni bu başqa bir fakt var ki, onların dərisinə görə də aparıb şeylər. Balaları isə yəni bu necə deyim sizə, ara təbabətində deyilənə görə acıyar xəstəliklərinə dərmandır. Bu bir mühüm aqdır. Körpü
küçülərdə. Bəli, bəli. Bu bir məhvimatdır. Yəni əks düzgün deyil. Yəni mən də detallı heç bilmək də istəmirəm, amma mənə əsas onun tərəfindəki qəddarlıq baş verir və qanunu pozurlar. Əslində bu böyük bir riskdir, sağlamlığa böyük bir riskdir. Ət yeyən heyvanın, ətlə dolanan heyvanın ətini yemək insan orqanizmə böyük bir yəni təhlükədir. Təhlükə mən internetdə belə bir məlumat tapdım ki, hansısa bir neçə il bundan qabaq dönərə it əti qatılmışdı. O da 12 nəfər adam ağır sağalma xəstəliklə. Bunu isə bunu Azərbaycan verməmişdi xəbəri. Bu xəbəri sızmışdı. Yəni digər internet portalları bəli yaymışlar və Azərbaycanla da getmişdi burada. Azərbaycan deyil. Yəni bəli Azərbaycanda baş vermişdi və bu heyvanların zooparka da aparılması faktları var eşitdiyimizə görə. Zooparkda niyə saxlanmırlar? Zooparkda saxlanmırlar. Heyvanlara yem kimi verirlər. Yəni bəli, başqa bir tərəfdən və bu bir belə bir Əhməd adında orada işçi var. Yəni sizə deyim ki, o heyvan sevərlərin bir nömrəli ikrah etdiyi insandır. Əslində çox dəhşətli bir insan kimi onlar bir-birlərinin arasında o adamlarla itləri öldürən qrupun böyüyüdür, ovçuların böyüyüdür və eyni zamanda da bu işlərin digər sistemə keçilməsini birinci etiraz eləyən o adı. Çünki bizim görüşümüzdə o dedi ki, yox olmayacaq, belə şey olmayacaq, yəni öldürməyə davam edəcək. O insan bir dəfə interviyu verərkən belə bir, bilmirəm, eşitdiz ya yox. Belə bir şey dedi ki, o zibil şeyləri olur, nədir o poligonları. Hı-hı. Təklif verdi ki, güya bu böyük bir iqtisadi cəhətdən belə bir sərfəli bir təklif verir ki, təklif verirəm ki, sahibsiz heyvanları tutaq, buraxaq yekə zibil poligonuna, orada yemək mənbələri var, Hı-hı. təsvir edin. Və o itlər orada qidalansın, onların dəriləri çox yaxşı olar. O dərləri axı kim alır ki? O sualı, mən ümumiyyətlə heç o sözü qəbul eləmirəm, nəinki ona sual da verəm. İnsan normal bir insan it dərisindən nəsə geyinə bilər. Hə, onu düzdür, sözünün əvvəlində çox düzdür. Yəni ki, bədənə oradan hansı infeksiyalar keçə bilər, bu dəhşətli bir şeydir. Yəni ki, it dərisindən paltar geyinmək bu birinci dəfə də işidirəm. Yəni ki, amma belə eləyirlərsə bu doğrudan da cinayətdir. İndi bir dənə biraz bu gərginlikdən çıxaqlar. Başqa bir tərəfini mən demədim elə. Yəni söhbət çox uzundur. Çox həqiqətən çox belə necə deyərlər, həm qəlizdir, həm mürəkkəbdir. Yəni bunun əsas bir tərəfini mən demək istəyirəm faktlarla ki, bu heyvanların öldürülməsi hesabatı Bakı şəhərində elə verilir. Bakı Dövlət Baytarlıq Xidmətinə verilir. Çünki oradan təsdiq alır ki, bunlar quduzluq güya. Amma bilmirəm hansı imkanlarla, hansı öldürəndən sonra quduzluğu necə müəyyən eləmək olar. Quduzluq ümumiyyətlə Azərbaycanda heyvanlarda yoxdur. Mən özüm mütəxəssis kimi bunu dəfə-dəfə sübut eləmişəm. Demişəm söhbətlərimdə. Quduzluq heyvan ümumiyyətlə göz qabağında olmur. Quduzluğun son stadiyasında heyvan artıq özü özünə gərilir. Yəni o sinir sisteminin, onurğa sinir sisteminin gərgin vəziyyətidir ki, o artıq özü bədənini sındırır. Yəni o heyvan insanlardan uzaq gəzir. O ümumiyyətlə qaranlıqda olur və sudan. Yəni quduz heyvan adı altında günahlayıb heyvanları öldürməyə bir necə bəhanə tapırlar və insanlardan sifariş almaq üçün də dəfə-dəfə sanepidem stansiya yalandan, bunlar hamısı yalandır. Bunlar ictimaiyyətə yalan satmaq, ictimaiyyətə aldatmaq deməkdir. Eyni zamanda da o günahsız heyvanların haqqını, yəni tapdalamaqdır, yaşamaq haqqını, qəddarlıqdan uzaq yaşamaq. Bu insanlığın heç bir insanlığa sığmayan bir vəziyyətdir ki, biz bunları görürük və mübarizə də aparsaq bir nəticə ala bilmirik əlimizdə. Və başqa tərəfdən də ki, onlar dövlətin büdcəsindən hər il artmaqla hər heyvanın öldürülməsini hesablayıb pul alırlar. Bu verilən statistikalar yalandır. Əgər Bakı şəhərində təsvir edin ki, icra hakimiyyətinə 11 strukturu, 11 rayona xidmət edir və 11 bu avadanlıq, maşın və s. onların verdiyi bilgi hesabat yalnız Bakı şəhərində. Mən sumqayıtı götürmürəm, rayonları da götürmürəm. Əgər 2009-cu ildə 56 min vermişdilər, təkcə Bakı şəhərində illik 56 min it öldürülüb. Mən inanmıram 56 min it. 56 min it Bakıda heç yoxdur. Tək Bakıda, heç olmayıb da. Amma necə olur ki, 200 min ev var, orada 10 evə bir it düşür. Həm də ki, 2000, onun növbəti il 2010-cu il sayında. 2010-cu ildə təsvir edin bu hesab... Bir itə görə dövlət büdcəsində nə qədər pul ayırır?
deyim sizə də, mən o büdcə məsələlərini dəqiq deməyəcəm, mütəxəssislərimiz, ekspertlərimiz desin, amma mənim əlimdə olan faktı demək istəyirəm, heç bir səhv olmasın, düzgünlüyü olsun. 2009-da 56 min olan heyvanın sayı öldürdükdən sonra nəticəsi belə olur ki, növbəti ildə olur 79 min yenə də öldürülür. Oyda. Və ondan sonra daha çox olur, öldürülür. Bu deməkdir ki, büdcədən pul gedir bir və effektin də özləri də özlərini təqzib edirlər ki, 56-dan sonra biz 79 öldürürük. Bu bizim gördüyümüz işin yəni effekti. Bu deməkdir. Və hesabatı təsadüfən, səhvənmi ya təsadüfənmi yenə də özlərini ifşa edərək xarici vətəndaş heyvan haqqları mühafizəsi qurumu yaxınlaşıb onlardan hesabat istəyərkən bu rəqəmi görərkən deyib siz heyvanların soy qurumu ilə məşğulsunuz. Vəssalam. Yəni, quduzluğu faktlarını əvvəlcə sübut etmək lazımdır. Laborator analizi olmalıdır və digər tərəfdən də ki, quduzluq gözlə görsənən o vaxt olur ki, artıq finalini də son stadiyada görsənir ki, heyvan artıq özü-özünü gəmirməyə bilə hazırdır. Keçin, amma elə bir hadisə ilə heç kəs rastlaşmıyor. İldə, məsələn, hesabat gəlir ki, 7 nəfər quduzluqdan. Bunlar hamısı faktlar göstərilmədən yenə də yalandır. Bunlar göstər, bilirsiniz, quduzluq yox, epidemiologiyası quduzluq yox, qusarda bir uşaq dişləmiş deyildik. Yəni. Yox, rayon yerlərində əslində o da şimal qatda Ağustanda da var. Bir şey deyim sizə də, titanus xəstəliyi, beyin, inəyi beyninin iflici, bunlar hamısı epidemiologiyası ilə eyni eyni görünüşdür, eyni prosesdir. Elə bil ki, hər üç xəstəlik, bir xəstəlik də var, onun da yəni araşdırmalarında dəqiq deyirlər. Bəli. Dəlidanı deyirlər. Hə, odur da inək beyninin iflici, hansı ki bizim küçələrdə inək beynini kəsib tökürlər qanı. Bu özü birbaşa əhalini xəstələnməyə, hər cür xəstəlik, zoonoz xəstəliklər tutulmasına şərait yaradır. Yox, baxır necə pişir, yəni çiğ də ola bilər, yarı çiğ də ola bilər. Bu xəstəliklər eyni, hamısı elə bir, yəni bir onurqa sütununun iflic halına götürən xəstəlikdir. Heç də bunu dəqiqləşdirmək mümkün deyil ki, bir baxışla ki, bu quduzdur. Yəni, bu heyvanların, yəni iti öldürmək üçün yalnız yeganə bir bəhanə tapılır quduzdur. Yaxşı, quduzsa yenə də bunun başqa bir tədbir yolları var, evtanaziya var. Ümumiyyətlə, quduzluğa gətirib çıxarmamaq üçün bunu kontrola götürmək lazımdır. İmkan vermək istəmirlər. Sadəcə bunlar büdcədən və hesabat göstərmədən, yəni 76 mini haradadır, 70 mini, yandırdım, getdi. Yəni, heç onların peçi də işləmir. O heyvanların taliyi ilə hələ heç kəs maraqlanmayıb ki, bunların, yəni Allah altında heç olmasa, biz biraz Allahdan da qorxaq. Qanunumuz əgər boşluq verirsə, yəni onu yaradan, yaradandan qorxaq. Bu yaxınlarda bir Çinli işçilərin yataqxanası var idi. Mən orada onların mühafizəçilərlə söhbət edirəm. Deyir ki, biz buranı təmizləmək istəyirik Çinlilər gedəndən sonra. O qədər it baş çıxdı ki, deyirik. Görürsünüz, bizim ölkəmizdə heç kəsin ixtiyarı yoxdur ki, bizim bircə heyvanımıza da, yəni daşata. Buna biz ixtiyar veririk. Biz göstərməliyik ki, biz həm nəinki torpağımızı, onun bütün canlılarımızı veririk. O bizim hər halda kompanyon heyvanımızdır. Biz əsrlər boyu bu heyvanlara vəfalı dost demişik. Vəfalı dost demişik. Amma özümüz vəfalı, sadiq və sahib olmamışıq. İtlər iti yiyən adamları görəndə gizlənirlər. Onlar nəsə hiss edirlər ki? O detalları var. O qədər problemləri var bu yazıq bedbəxt heyvanların ki, elə onu həll eləyək. Bizdə indi mənim bir dənə sualım var. Bizdə sığınacaq var mı? Bax, məsələn, xaricdə deyirlər ki, filan adam öləndə dedi ki, mənim pulumdan itlərə sığınacaq tikəyinlər, vəsiyyət verirlər. Bizdə indi bu xeyriyyə təşkilatları var, nə bilim. Yəni, bizdə itlərin sığınacağı var mı ki, məsələn, sahibsiz itlərə apasın? Təsəvvür istəyir insanlar başlasın. Bizə sahib bir, yəni sahibsiz heyvanlara xidmət göstərəcək bir sahib kimi vermişdir. Metinan bir adını istəməkdə halandırsın. Yalnız orada tikinti etməyə imkanımız olmadı deyə. Yəni, bu proses qanun olmasa, fundament olmasa bunu aparmağına dəyməz deyir. Çox çətinliklərlə özləşə bilərik. Sadəcə elə orada heyvanı saxlamaq üçün lisensiya almağa da baytarlıq bizə çox əziyyət verdi. Verir, amma çox əziyyətlər verdi. Getdi orada sansistansiya nə bilim nələr tikilməlidir. Əlbət, təbii ki, hər şey olmalıdır. Başlamaq olmaz, yəni fundamentin düzgün qurmasan, o artıq problem yarada bilər. Və s. və dərman problemləri, biz başa düşdük ki, bunun dövlətin dəstəyi, ilkin dəstəyi olmasa çətinlik olacaq. Amma ayrı-ayrı insanlar var ki, heyvansevərlər durmadan öz gücləri hesabına bu işləri görürlər. Yenə deyirəm, o metanantlar, o xeyriyyəçi insanlar
Yani bu mesele pul ile hall olunan bir değil. Itiz, orada sadece bir kanunumuza daha çok güc verseler, devletimize çok müracaatlar olsa, bunun prioritet olduğunu, yani ahalinin sayına, insanların buna münasibeti, müracaatinin eden insanların sayına göre devletimiz ona yaşıl ışık yandıracak. Bir tinece başa gelerek bir itiz orada sahne. Hiç bir şey başa gelmez. Mesela ayda bir 100 malım. Xeyriyyəçilik, yani bu xeyriyyəçilik esasında olur. Sadece bizde fundament olsun ve sadece artık israf olunan, qəddarlığı büdcədən gedən israf olunan maliyyəni bura yönəltsinler ve həmin o qəddarlığa xidmət edən icra hakimiyyətinin nəzdindəki o bütün implement, yani yeri var bunun, maşın avadanlığı var. Bunları bu istiqamətə yönəlsə valla çox demək olar ki heç neçəyə başa gəlir. İnsanlar çox həvəsləniciklər. Herkes öz evindən aparır. Olarsa, başkalarına vermək də olar. Satmaq deyəndə ki ora iyanələrdir. O əgər heyvanı götürürsə istəyir onun əvəzində o biri heyvanlara yardım eləsin. Amma satmaq deyil. Biz sahib arayarkən vəfalı əllərə verməyi daha düzgün tuturuq. Nəinki. Sonradan isə o insanlara baytarlıq xidmətinin də pulsuz olacağını vəd edirik ki sadəcə sahib çıxsınlar. Çünki o heyvanlar qəfəs üçün deyil əslində. Sığınacaq məcburiyyət nəticəsindədir. O heyvanlar insan sevgisinə daha çox. Bilirsiniz bu heyvanların sevgi verib sevgi alma xüsusiyyəti çox olduğu üçün onlar insanların rehabilitasiyasında çox böyük rol oynayırlar. Tənhalığına tənha insanlar var ki onlar onların yanında həm nəinki tənha, qulağı eşitməyən, gözü görməyən, yəni bu heyvanlar bütün o duyğuları ilə onlara kömək eləmir. Eyni zamanda autizm xəstəliyində tutulan uşaqlar bu rehabilitasiyasında yaxşıdır və uşaq evlərində ana valideyn məhəbbətini, hətta orada müəllimlərin də soyuqqanlığı var. O uşaqların da rehabilitasiyasında o sevgisini vermək istəyi və almaq mənbəsində bu heyvanlar çox kömək edir. Təşəkkür edirəm, Mənsur xanım, çox sağ olun. Bizim verilişimiz sona çatır. Mən bir daha əziz dinləyicilərimizə hatırladıram ki, bizim bugün mövzumuz heyvanlar aləminlə bizim münasibətlərimiz və qonağımız Alyans Canlı Aləm Mühafizəsi İctimai Birliyinin rəhbəri Mənsur xanım Rəsulzadə idi. Çox sağ olun, təşəkkür edirəm. Siz də çox sağ olun, dəvət etdiniz. Sağ olun. Sağ olun.